Bugün vətəndaşlara suallar vererek onlara pul mükafatı kazandıracağız. Biz ise hazırda Nizami küçəsindəyik. Gəlin sorğumuza keçid edək, baxaq görək pul mükafatı kim kazanacak? Özünüz təqdim edersiniz, zəhmət olmaz. Salam. Özünüz təqdim edərdiniz, zəhmət olmasa. Deməli, bizim 3 sualımız var. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı kazanacak. Soruqda iştirak etmək istəyirsinizmi? Suallar sadə suallardır. İndi hər üçünü səhvləndirəcək sizin üçün. İxtisasınız, zəhmət olmasa. Tələbəsi yoxsa işləyirsə haradasa? Aha, deməli, birinci sual belədir ki, Milli Məclisdə neçə deputat olur? İkinci sual, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sual isə ilk dəfə qəzet elanı ilə evlənən Azərbaycanlı ziyalı kimdir? Yazı bilmirəm. Heç bir sualını bilmirsiniz, yoxsa necə? Yox, heç bir. Oldu, sağ olun. Salam, özünüzü? Siz de yoksa? Yol soru keçirəcəkdik, pul mükafatımız var idi ona göre. Aha, salam. Təqdim edə bilərsiniz, zəhmət olmasa. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa. Buyurun, Kəzimova Nigar. İxtisasınız? Evdar xanımım. Bizim 3 sualımız var. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı kazanacak. İştirak etmək istəyirsiniz bu sorğuda? Gəlin, prova eləyək. Aha, ilk sualımız belədir ki, Milli Məclisdə neçə deputat olur? İkinci sualımız, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sualımız isə, ilk dəfə qəzet elanı ilə evlənən ziyalı kimdir? Danabaşı, pamamı, səhv eləmirəmsə, Cəlil Məmməd Qulzadə yazıb. Aha, bəli, doğrudur. İkinci sual? Dəqiq deyə bilmirəm, 666 deyərəm. Bəs üçüncü suala cavab bilirsiniz yoxsa? Üçüncüsü yadından çıxdı. İlk dəfə qəzet elanı ilə evlənən ziyalımız kimdir? Aha, qəzet elanından evlənən. Onu deyə bilmərəm. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa. Yox, danışmaq istəyirəm. Sağ olun. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa. Ali. İxtisasınız işləyirsiniz, yoxsa tələbəsiniz? İşləyirəm. İxtisasınız? Fəhlə. Deməli, bizim 3 sualımız olacaq. Həmin 3 suala doğru cavab versə, siz bizdən pul mükafatı kazanacaqsınız. İştirak etmək istəyirsiniz sorğumuzda. Buyurun. İlk sual belədir ki, Milli Məclisimizdə neçə deputat olur? İkinci sual, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sual isə ilk dəfə qəzet elanı ilə evlənən Azərbaycanlı ziyalı kimdir? Heç bir cavab verə bilmirsiniz. Oldu, sağ olun. Soruqda iştirak etmək istəyirdiniz. Sağ olun. Sağ olun. Salam, özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Yetəcək. Salam, özünüzü təqdim edə bilərsiniz? Salam, özünüzü... Salam, özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Hüseyin Ağayev. İxtisasınız? Maşın mühəndisliyi. Aha, deməli, bizim suallarımız olacaq. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı kazanacaq. Gəlin suallara başlayaq. İlk sualımız belədir ki, Milli Məclisdə neçə deputat olur? İkinci sual, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sual, ilk dəfə qəzet elanı ilə evlənən ziyalımız kimdir? Evet, şey, heç birini bilmir. Sağ olun. Özünüzü təqdim edə bilərsiniz, Cəmət olunsa? Cəmal xan kişi. İxtisasınız nədir? Oxumuram. Biz sorğu keçirəcəyik. Hər 3 sualımıza doğru cavab verən bizdən pul mükafatı kazanacaq. İstəyirsiniz iştirak etmək sorğuda? Nə qədər məbləğ var ortada? 20 manat. Olar. Deməli, suallar belədir. İlk sualımız, Milli Məclisdə neçə deputat olur? İkinci sualımız, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Dənə baxımından və Azərbaycan kəndlər baxımından, yəni bir çox şeyi bilmirəm. Yəni, amma belə deyim də, yəni... Başqa şeydən sual verirsiniz, bəlkə cavablayabilirim. Mən hər 3 sualı cavablandırım, siz sonda cavab verərsiniz. Və 3-cü sualımız belədir ki, ilk dəfə qəzet elanı ilə evlənən Azərbaycanlı ziyalı kimdir? Üzr istəyirəm, amma yəni məlumatım yoxdur. Salam.
Özünüzü təqdim edə bilərsiniz, Zəhmət olmasa. Tərbiyə edir Fərid, Xəzər Universiteti 1-ci kurs mühasibatlıq oxuyuram, ingiliscə. Deməli, bizim sorğumuz olacaq. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı qazanacaq. İştirak etmək istəyərsiniz sorğumuzda. İlk sualımız, Milli Məclisdə neçə deputat olur? İkinci sualımız, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sual isə ilk dəfə qəzet elanı ilə ailə qurmuş ziyalımız kimdir? Birinci sualın cavabı 125-də deyə düşünürəm. Doğrudur. Aha. İkinci sual bir də təkrar yarışsam, tamamsa unutdum. Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Cəlil Məhəmməd Quluzadədir deyə düşünürəm. Tamamilə doğrudur. Üçüncü sual. Qəzet elanı ilə evlənmiş ilk ziyalımız kimdir? İlk ziyalımız Abbasqulu ağa Bakıxanovdur deyə düşünürəm. Deyəsən yanlış. Xeyr. Sağ olun. Təşəkkür edirik. Salam. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Xanım, mən axşam növbədə olmuşam, yorğunam, başqa bir adam yoxdur. Sağ olun. Salam. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Ağayev Cəsur. İşləyirsiniz yoxsa tələbəsiniz? Tələbəyəm. İxtisasınız nədir? Elektrik, elektronika mühəndisi. Bizim 3 sualımız olacaq. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı qazanacaq. İştirak etmək istəyirsiniz sorğumuzda? Buyurun. Deməli, ilk sualımız Milli Məclisdə neçə deputat olur? İkinci sualımız Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sualımız isə ilk dəfə qəzet elanı ilə evlənmiş ziyalımız kimdir? Ola bilmirəm. Salam. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Salam. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? No, I'm speaking English. Thank you. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Salam. Özünüzü təqdim edə bilərsiniz, zəhmət olmasa? Yox, bu zadə Mehdi. Tələbəsiniz yoxsa? İxtisasınız? Məktəb şagirdi. Deməli, bizim 3 sualımız olacaq. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı qazanacaq. İstəyərsiniz, iştirak eləmək sorğudur. İlk sualımız, Milli Məclisdə neçə deputat olur? İkinci sualımız, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sualımız, ilk dəfə qəzet elanı ilə evlənmiş ziyalımız kimdir? Sualın cavabını bilmirəm. Salam, özünüzü təqdim edin, zəhmət olmasa? Mən Günel Kərimova, İncəsənət Üniversitetinin tələbəsiyəm. İxtisasınız? Xanəndəlik, muğam ifadçısı. Bizim 3 sualımız olacaq. Hər 3 suala doğru cavab verən bizdən pul mükafatı qazanacaq. İştirak etmək istəyərsiniz sorğumuzda? Bəli, buyurun. İlk sualımız belədir. Milli Məclisdə neçə deputat olur? İkinci sualımız Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sualımız isə ilk dəfə qəzet elanı ilə evlənmiş ziyalımız kimdir? Heç birini? Oldu, sağ olun. Salam, özünüzü təqdim edərdi zəhmət olmasa? Şair Aydad Gözəl. Sorğumuz olacaq, hər 3 suala doğru cavab verən bizdən pul mükafatı qazanacaq. İstəyərsiniz iştirak eləmək? Təbii ki, iştirak edirəm, məğlubiyyət. Heç də çətin bir şey deyil, uduzmağı da bacarmaq lazım, uduzmağı da bacarmaq lazım. Başlayalım suallara. İlk sualımız belədir ki, Milli Məclisdə neçə deputat olur? İkinci sualımız, Danabaş kəndinin əhvalatları povestini kim yazıb? Üçüncü sualımız isə, qəzet elanı ilə evlənmiş ilk ziyalımız kimdir? Demək ki, bizim 125 Milli Məclisdə deputatımız var. Tamamilə doğrudur. Nəzərdir Danabaş kəndinin əhvalatları. Qaldı ki, qəzetlə evlənən adam onu xəbərsizdən, o sarıdan məlumatım yoxdur. Çox sağ olun. Gördüyünüz kimi, sorğuda iştirak edən heç bir iştirakçı suallarımıza doğru cavab verə bilmədi və bizdən pul mükafatı qazana bilmədi. Belə olduğu halda suallarımızı növbəti sorğuda yenidən verəcəyik.